Ötədən hansı sandıqlar bu cinslə insanlara sorğu keçirdəcək? Yəni insanlara sorğumuzun ikincisi ilə qarşınızdayamışsın. Bu səfər isə mali çizini tanıyırsınızmı? Burada bir dayı var, ona yaxınlaşaq. Yaxınlaşaq. Sağ olun. Sağ olun. Siz mali çizini tanıyırsınız? Bəli. Yəni o nə videolar çəkir? O qəşəng həyatda olan hadisələri çəkir. Xalqa çatdırın, nümayiş elətdirin. Çox sağ olun. Sağ olun. Bizim kanalımıza baxdığınız üçün. Sağ olun, Malik. Və bizə icazə verdiyiniz üçün. Çox sağ olun. Sağ olun. Gəlin qədər, indi görək kim var. Bizim YouTube kanalı almaz. Yox, mənə çəkiləcək. Sağ olun. Siz Malik Yutu adlı kanalı tanıyırsınız. Tanıyırım. Necə videolar seçirik? Qəşəkdir. Qəşəkdir, əla videolar. Çox sağ olun. Yəni bizə icazə verdiniz. Sağ olun. Sağ olun. Doğururam. Çox sağ olun. Sağ olun. Nə yazırsınız? Onlar biz bir video çəkəcək. Orada yəni... Xalı çəkməsən ama... Çək tanışaq. Sağ olun İlqar. Sağ olun. Sən Malik Yutunu tanıyırsan? Hə. Nə videosu çəkir? Şəkil videosu çəkir. Şəkili videosu olmur axı. Əvvəldən ürgə. Bax. Malik Yutu, sən də YouTube kanalıdır. Biz insanlara yəni əyləncə videoları çəkirik. İnsanlara yəni bir nəsə gözəl videolar çəkirik. Deyirəm, bilirəm. Bilirəm. Nə yaxşı, nə gözəl. Sağ ol. Malik, sənin ən çox sevdiyin yəni YouTuber kimdir? Malik YouTuber. Malik Yutu? Oo, görürsən sən Malik Yutunu çox istəyir. Sağ ol, İlqar, sağ ol. Sağ olun. Sizə sual verirlər. Buyurun. Siz Malik Yutunu tanıyırsınız? Tanıyıram. Yəni, kimdir Malik Yutu? Sizə qarşımda durub. Bəli, yəni YouTube-a videolarını qoyub, onu bilirsiniz. Bilirəm. Hansı videolarını ən çox bəyənirsiniz? Atamla söhbətim. Atamın musiqisi? Çox sağ olun. Söhbətimiz, musiqimiz hamısı. Çox sağ olun, icazə verirsiniz. Sağ olun. Pis yaxalandı, pis yaxalandı. Nə təsir, nə təsir. Malik Yutunu tanıyırsan? Necə tanıyırsan, haradan tanıyırsan? Blog qonşumda, dostumda. Ya, YouTube-dan tanıyırsan? Nə videolar çəkir? Əyləncə videoları. Sonra? Maraqlı video var. Ən çox hansı videolarına baxırsan? Hansı videonu bəyənirsən? Çox qarışdırma. Nədə? Çox sağ olun. Yəni bizim Hümmədlə də videolarımız olub, siz bilirsiniz Hümmədi. Sağ olun Hümmədi, deyəsən, azmırsan sən. Geç, sağ olun. Hadi, bura gəl, qaç, gəl, tuturum, gəl. Nə deyə, heç kim yox deyə məhlədə. İddo. Cək edək, yaxşı, cək edək. Sağ olun Hümmədi. Sağ olun. Sağ olun, Hümmədi. Sizlə soru aparmaq olar? Hə. Bəsən də? Hə. Siz Malik Yutunu tanıyırsınız? Hə. Ümumiyyətlə, YouTube-da olursunuz? Hə. Bəs siz? Hə. Malik Yutu hansı videolar çəkir, nə videolar çəkir? Siz ikiniz də tanıyırsınız. Oyun videoları. Bəli, oyun videosu çəkmişəm. Həyətdə futbol oynamaq. Onu hələ qoymamışam, amma o da yaxşıdır. Maraqlı videolar. Bəli, siz də? Şəx, komadadır hələ. Aynı komada. Ən sevdiyimiz YouTuber? Malik Yutu. Allah haqqı heç nə deməmişdi. Hansı videolarına baxırsan? Bütün videolarına. Çox sağ olun. Hələ qulun. Çox sağ olun. Bizə bu icazə verdiyiniz üçün sağ olun, salamat qalın. Bugün də videomuzun sonuna gəldik. Gördüyünüz kimi insanlara sorğu apardıq. Yəni, çox adam bizi tanıdı da. Bugün də videomuzun sonuna gəldik. Kanalıma abunə olmağı, şərh yazmağı və bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.